Tanınmış Azərbaycanlı model və blogger Ramina Abbasova kişilərlə bağlı etdiyi sərt paylaşımına aydınlıq veribdi. Model bildirib ki, o status hamıya aid edilməyibdi. Mən rus dilliyəm. Fikirlərimi Azərbaycan dilində ifadə etməkdə çətinlik çəkirəm. Buna görə də anlaşılmazlıq olubdu. Mən o sözləri məni incidənlərə, borc alıb qaytarmayanlara və yalan danışanlara aid etmişəm. Xatırladaq ki, Ramina Abbasova bir neçə gün əvvəl "Vallah bu ölkədə kişi də yoxdur. İstər 40 yaş olsun, istərsə də 18 yaş" cümləsini işlətmişdi.